Salam Rəm Ərbinizi. Oyunun mahiyyəti bəllidir. Çox vacib oyundur əlbəttə ki bizim üçün. Biraz hesabda geridə olsaq da, amma böyük bir şansdır Çempionlar Liqasının qrupunda iştirak etmək. Komanda pis hazırlaşmayıb. Mən demək olar, hər şey qaydasındadır. Baxmayaraq 3 top gerideyik. Yenə bizim inamımız böyükdür. Hazırlığımız yaxşı keçdi. Demək olar ki, qalibiyyət üçün hər şey etməyə çalışacağıq sabah. Və belə istərdik ki, ən azından sizlər, azarkeşlərimiz razı qalsın oyunumuzdan. Əsl final oyunu kimi bu oyuna hazırlaşmışıq. Rəqibimizi tanıyırıq, bilirik. Çox ambisiyalı bir komandadır və onların da əlbəttə ki, üstünlüyü belə görünə bilər ki, bizdən daha çoxdur. Amma hər bir halda dediyim kimi futbolçularıma, komandama inanıram, güvənirəm və sabah yaxşı nəticə əldə eləmək üçün hər bir futbolçu yəqin ki, bugünə kimi karyerasının ən yaxşı oyunu oynamalıdır və bunu da gözləyirəm futbolçularından. Və belə inşallah inanıram ki, sabah çox maraqlı oyun olacaq. Mən də ilk növbədə salamlayıram hər bir kəsi. Düşünürəm ki, sabah bizi gərgin və maraqlı oyun gözləyir. Ümidliyik, hədəfimiz mərhələni keçməkdir və özümüzdə bu gücü hiss edirik. Oyuna da kifayət qədər yaxşı hazırlaşmışıq. Sabah əlimizdən gələn ən yaxşısını edəcək ki, mərhələni adlayan tərəf olaq. Bəhlula, suallarımız. Buyur, Kənan. Bəhlul, uğurlar arzulayıram. Xüsusilə də Dinamo Zagreb birinci oyundan sonra komanda müdafiə xatı haqqında yəni tənqidlərə məruz qaldı. Yəni, ondan əvvəllər də belə, ondan əvvəlki oyunlarda da bu tənqidlər var idi. Sadəcə birinci oyundan sonra bu tənqidlər daha üst səviyyə çıxdı. Və də bu tənqidlər sizin üçün hər hansı bir təzyiq yaradırmı, yoxsa necə? İlk növbədə əlbəttə ki, tənqidləri normal qarşılayırıq və qol buraxırıqsa burada müdafiənin də səhvi var. Yəni, çalışırıq ki, bu səhvləri analiz edək və bu səhvlərdən nəticə çıxardaq ki, növbəti oyunlarda təkrarlamayaq. Təzyiq yaratdığını düşünmürəm, çünki bu da futbolun bir parçasıdır. Önəmli olan nəticə çıxardıb gələcək oyunlarda bunu təkrarlamamaqdır. Basınlov Sport İnfoas, Bəhlul, uğurlar arzulayıram sabahkı oyunda. Hər hansı bir təzyiq var, yoxsa kifayət qədər sakitsən? Yəni... Öncəki oyunlarla müqayisədə? Yox, çünki artıq bir neçə turda oynayırıq Çempionlar Liqasında və artıq komanda olaraq sakit olduğumuzu düşünürük, çünki kifayət qədər təcrübəmiz var. Sabahkı oyuna gəldikdə də hər kəs sakitdir, hər kəs inanır və sabah... Ən önəmlisi də elə sabah daha sakit olmaqdır psixoloji olaraq. Düşünürəm ki, hər kəs yaxşıdır, mən özüm də yaxşıyam və sabah daha yaxşı oyun göstərmək və nəticə əldə etmək üçün çalışacaq. Son Bəhlulladır, Abdulla. Bəhlulla yoxdursa Bəhlulla icazə verək. Qurban müəllimə sualları verək. Yox, əlbəttə ki, burada biz əgər hər bir məğlubiyyəti, belə deyək, faciə kimi düşünəcək isə, məncə bu sənəddə işləməyinə dəyməz. Çünki idman ümumiyyətcə, yəni nəticə həmişə qalibiyyət, məğlubiyyət, bərabərlik, yəni olub. Ona görə bunlara hazır olmalıyıq. Amma ümumən biz ümumi işimizə dəyər verməliyik, ümumi işimiz haqqında düşünməliyik. Bir şeyə həmişə əmin olmuşam ki, həm özüm, həm komandam, həm futbolçularım
ki biz hər bir oyuna çox məsuliyyətlə yanaşmışıq və geridə qalan əgər nəsə alınmayıbsa, burada yəni məsuliyyətsizlikdən olan bir nəticə olmur bizim üçün. Yəni sadəcə bəlkə burada rəqibin üstünlüyü olub, bəlkə hansısa bir digər detallar olub ki, məğlubiyyətlər olub, amma hər bir halda biz bu gün məğlub oluruqsa, ondan nəticə çıxarırıq və sabah qalib gəlmək istəyirik. Və amma bu oyuna inşallah hələ vaxtımız var. Məğlub olmaq istəmirik biz bu oyunda. Növbəti sual. Kənan. Qurbanəlim, uğurlar arzulayıram. İki qısa sualım olacaq. Sabah qapıda Buntiç olacaq, yoxsa Kokoriçki bu barədə bir qərar vermişsinizmi? Və ümumiyyətlə komandanın zədəlilərinin durumu, yəni komandanın da o zədəli itki durumu nə yerdədir? Yəni, barədə məlumat verərsiniz. Qapıçı ilə bağlı hələ sabah kimi vaxtımız var. Yəqin ki, oyuna kimi hələ tam qərar verəcəyik. Amma zədəlilərlə bağlı Veşoviçdə ümumi durum pis deyil. Dünəndən, sıraya gündən Mela komandaya qoşuldu, biraz komandaya məşqlərə başladı və elə bugün də tam komandayla məşqin sona kimi eləməlidir. Amma sabah yenə də həkim kontrolündən sonra ola bilər ki, ən azından 23-lükdə olsun. Amma Yankoviç, yox, Yankoviç hələ fərdi qayda məşq edir. Buyur, Miri. Qurbanəlim, inşallah sabah lazımın nəticəsi olar, uğurlar arzulayıram. Bir Julio Ramon məsələsi çox müzakirə olundu. Bəlkə burada bizim də bəlkə biraz məlumatımız az idi deyənə çoxumuz fikirləşirdik ki, oynamayacaq. Amma efirdən baxdığımıza görə, məsəl üçün, hər zaman hansısa bir futbolçu cəzalı olursa, Mrs. Next maç yazılar. Amma həmin anda Ramao sanki özü də elə bilirdi ki, oynamayacaq. Amma UEFA həmin anda kadrda yazmadı onu. Ümumiyyətlə, bu komandada bu haqda məlumat vardımı ki, Ramao oynayacaq, oynamayacaq? Yoxsa bilirdiniz deyənə ümumiyyətlə, heç bir narahatçılığınız yox idi ki, yəni zaten Ramao cəzalı duruma düşmədi və Bakıdakı oyunda oynayacaq. Daha çox oynamayacaq deyə şübhəmiz var idi. Çünki reqlamentdə yəni ümumən belə 3 sarı kart yəni digər oyunu buraxmalıdır. Sadəcə orada bir nüans var idi. Hansı ki, o bəndə toxunmaq lazım idi, onu incələmək lazım idi. Ona görə, çünki biz ilk turu buraxmışdıq. Orada 3 tur dalbadal alan, yəni belə bir bənd var, amma haradasa biraz narahatçılığımız da vardı, amma arxancılığımız da var idi ki, böyük ehtimal oynayacaq. Amma yenə də elə yazılı kağız istəyirdik ki, UEFA-dan ki, əlimizdə olsun ki, həqiqətən bu oyunu oynayacaq. Elə dünən deyəsən, elə cavab gəldi, çünki 6 bazar işləmirdilər, ona görə biraz gec cavab verdilər və dünən cavab gəldi ki, yəni biz də o qeydləri göstərmişdik orada, yazılışlarda göstərilmişdi və dedilər ki, siz haqlısınız və oyunçunuz oynayacaq. Buyur, İbrahim. Qurban mənim, uğurlar arzulayıram. Məlum məsələdir ki, hesab arasındakı fərqə görə, yəni Qarabağ 2 dəqiqələrdən hücum eləməlidir və rəqib baş məhcidi açıqlamasında bildirib ki, yəni Qarabağın təzyiqini gözləyir. Yəni bunu nəzərə alaraq hər hansı bir xüsusi planınız varmı? İkinci sualım da sırf bu yay üçün, yəni transfer çalışmalarını artıq bitmiş saymaq olar, yoxsa hələ axtarışlar davam edir və yaxud belə deyək, yəni hansı turnirə oynamağınız transfer çalışmalarına təsir edəcəkmi? Çox sağ olun. Qarşımızda Dinamo Zagrebdir və 3-0 irəlidə olan və böyük Avropa təcrübəsi olan bir kollektivdir. Bəzən təkcə cəsarət olanda, təkcə istək olanda bəzən yana bilərik, hansı ki istədiyimiz alınmaya bilər. Çünki biz rəqib haqqında doğrudan çox diqqətli olmalı, rəqibi çox yaxından biz tanımalıyıq. Təzyiq sabah mütləq şəkildə etməliyik, amma
ağıllı etməliyik. Yəni çünki biz səfərdə də rəqibin əks hücumlarda nəcür faydalı olduğunu gördük, nəcür təhlükəli olduğunu gördük və buna tam hazır olmalıyıq. Və onlar da yəqin böyük etmə buna hazırlaşır, çünki açıqlamalarından bunu görürəm. Amma ola bilər ki, tam əksi olsun, əksinə rəqib bizə daha çox təzyiq göstərsin, sabah bizim düşünmədiyimiz ola bilər bir oyun tərzini bizə qarşı oynasın. Və biz bunların hamısına hazır olmalıyıq. Biz istənilən təzyiqə dözməliyik, istənilən müdafiə xəttini yarmağa çalışmalıyıq. Ona görə sabahki oyun dediyim kimi biz belə deyək, ağıllı və cəsarətli olmalıyıq. İnşallah elə hazırlığına doğru da gedir. Və belə biz etdiklərimizi daha da yaxşılaşdırmalıyıq və daha da dəqiq etməliyik. Hansı ki, bizim səfərdə baxmayaraq xeyli sadiq epizodlarımız oldu. Rəqibin müdafiə xətti ola bilər hansısa bir epizodları daha dəqiq oynadı, daha yaxşı oynadı və qapçıları çox yaxşı oynadı. Və burada görünən odur ki, daha da səliqəli və daha da dəqiq oynamağa çalışmalıyıq və dediyim kimi ağıllı və cəsarətli. Orxan. Transfer məsələsi. Düzü axtarışlar gedir, müddət çox azdır, amma yəni həmişə olub ki, görürsən, azad transfer olan bir oyuncunu götürməkdə problem olmayıb. Əgər belə bir hal olduğu olsa, yəni biz yenə axtarışlarımız davam edirik və yox deməyəcəyik. Ehtiyac var, amma ən pis halda əlimizdəki futbolçular da yetəri qədərdir və hazırlıqlar da pis deyil, təcrübələr də az deyil. Ümumən belə olsa mütləq edəcəyik, alınsa. Qurban müəllim, sabahki oyunda uğurlara duruyam. Adətən səfərdə 3-0 hesabı ilə məğlub olan komandaya inan bir qədər az olur növbəti mərhələyə keçmək üçün. Amma bu bir həftə ərzində azarkeşlərin və bütün hər kəsin inamı Qarabağa böyükdür və mərhələnin keçəcəyinə inanırlar. Bu inamı yaradan bir baş məşqçi olaraq bu inamın qarşılığında nə deyə bilərsiniz? Eyni ilə yəni oyundan sonra mənim inamım itmədi. Yəni, baxmayaraq, oyunun gedişatında hamı fərqli düşünə bilərdi. O, mənim inamım itməyib. Elə ilk elə oyun tam bitən kimi, hətta mənim inamım bitmədi, itmədi. Və belə, məncə elə futbolun marağı da bundadır və elə Qarabağın da, belə deyək, gücü, xarakter elə bundadır. Hansı ki, əgər azarkeşlər hesabdan asılı olmayaraq bu komandaya, bizlərə, futbolçularıma güvənib gəlirlərsə, bizim də onları sevindirməkdən başqa bir çıxış yolumuz yoxdur və inşallah çalışırıq ki, dediyim kimi, yəni cəsarətli bir futbol oynayıb və nəticə nə olursa olsun meydanda yaxşı mübarizə olacaq və çalışırıq ki, hücumlarımızın sayı çox olsun və belə məncə fikirlərimiz üstə düşüb. Mənim də, azarkeşlərin də inşallah sabahki oyuna hamımız hazırıq. Buyur, Həbib. Uğur olsun hocam. Bu oyunu, bu məsuliyyət, səfərdəki 0-3 hesablı məğlubiyyət, 15 illik, 16 illik Qarabağ karyeranızın hansı dönəminə tay tuta bilərsiniz və yaxud hansı oyunu xatırladır sizə bu oyun? Oyun öncəsi Abhava. Belə düşünməmişəm bu barədə, amma yəni deyəcək bir söz yoxdur, sadəcə ola bilər ki, hamı 3-0 gözləmirdi bizdən, yəni bu hesab gözləmirdi. Amma bugün futbol elə bir səviyyə gəlib çatıb ki, istənilən oyunlarda, istənilən hətta güclü rəqiblər belə bir-birinə qarşı oynayırsa 3-4-5 qol, yəni çox rahat bir şəkildə oyunun gedişatında olur. Buna baxmayaraq bizim kimi belə deyək klublar, hansı ki bizim ölkə futbolu olaraq belə şans hər deyəndə elə düşmür və məsuliyyət elə əsas bundadır. Çünki əvvəl məsələn belə deyək, ilk dəfə biz Çempionlar Liqasının playoffuna düşəndə sanki
Çempionlar Liqasının himninin Bakıya gəlməsi haqqında danışırdılar. Bəlkə də heç nəticə haqqında düşünmürdülər. Sadə deyirlər ki, bir dənə o himn burada çalınsın, sanki bəs eləyər. Amma bugün nəinki himn, yəni qrupları biz istəyirik hamımız. Yəni məsuliyyət budur. Sadəcə mənim məsuliyyətim nədir ki, azarkeşlərin güvənini belə deyək, yəni qazanmaq, hansı ki, onların istəyini, onların arzusunu çalışıram ki, real olsun və məsuliyyət budur. Amma hansısa oyunla yəni belə yan-yana qoymaq və düşünmək hansı oyun məsuliyyətli idi, hansı oyun məsuliyyətlidir, biraz bunu deyə bilməyəcəm. Çünki bizim inanmıram ki, hansısa bir oyundan öncə belə məsuliyyət olmayan oyunlarımız olmayıb. Hər oyun deyib, hə, biz Qarabağdan gözləyirik, qalib gəlməlidir, digər mərhələyə keçməlidir, adlamalıdır belə. Hər oyundan əvvəl bu məsuliyyət var, amma sadəcə bu şans, məsələn, hər dəfə olmur, hər il olmur, bu şansdan maksimum istifadə etmək istəyirik və qarşımızdakı rəqibi yəni biz nəzərə almalıyıq yenə də ki, çox insanlı bir kollektivdir, çox istəkli bir kollektivdir və bizim də belə kollektivlərə qarşı oynamağa həmişə bizim üçün xoş olub və əksinə elə bu cür kollektivləri, bu cür komandaları məğlub etmək bizim üçün daha belə deyək, daha böyük olub, istəyirdik ki, bunu etməyə. Amma məsuliyyət, belə deyək, əvvəlki illərdən bugün məsuliyyət az deyil. İstənilən oyunu götürsə əvvəlki illərin, bugünkü məsuliyyət ondan bizdə az deyil. Qurban bəy, Dinamo Zaqrebindən belə bir maraqlı statistika var ki, ötən mövsüm Çempionlar Liqasının play-off mərhələsinin ilk görüşündə Sparta Praqanı 3-1 uddular, daha sonra 1-4 uddular. Ardınca Konferans Liqasında play-offu keçəndən sonra PAOK-u 2-0 uddular, evdə isə 1-5 hesabına uddular və görünən odur ki, cavab qarşılaşmasında nədənsə bu üstünlüyü əldə saxlaya bilmirlər. Böyük ehtimal o detala yəqin ki, varmısınız. Məhz həmin cavab oyunlarını izləmisinizmi? Bizə belə deyək də, bizə lazım olan nəticə orada sanki görünür deyə və həmin detalla yəni çox varmısınızmı, yəni diqqət eləmisinizmi ki, yəni bu komanda ilk oyunda odur, amma cavab qarşılaşmasında həmin üstünlüyü qoruya bilmirlər. Demək olar ki, baxmışam, maraqlanmışam həmin oyunlarla. Ümumiyyətcə, həm buraxılan qollara, həm vurulan qollara baxmışam belə, amma yəni dediyim kimi, təcrübəli məşqləri var, ümumiyyətlə yaxşı kollektivdir, klub, yəni böyük klubdur və belə nəticələr onları daha da məsuliyyətli eləyir. Bunu təkcə biz bu var düşünmürük, onlar özləri də o var da düşünürlər ki, bizim onların da şansı olub ki, digər mərhələyə adlamağa, amma sonda məğlub olublar. Məncə bu oyun daha məsuliyyətli olacaqlar və daha dəqiq oynamağa çalışacaqlar. Amma demək olar ki, o hər bir oyundan maraqlanmışam. Başqa sualınız var? Buyur, Anar. Qurban bəy, uğurlar arz edirəm. Qurban bəy, bəllidir ki, 3 qol vurmaq asan deyil. Komandanız əlavə vaxtı, penaltılar seriyasını düşünürmü? Hesab edirsinizmi? Komandanız ümumiyyətlə hazırdır mı buna? Onlar hazırdır. Hər bir mübarizəyə hazırıq. Yəni, dediyim kimi, çünki əgər azərkeşlər bizə güvənirsə, yəni bu dərəcədə bizdən qalibiyyət gözləyirlərsə, biz nəinki 90 dəqiqə, 120 dəqiqə meydanda vuruşmağa, yaxşı oyun göstərməyə hazırıq. Penaltilər bu sonranın belə işidir, hansı ki, əsas biz ilk 90 dəqiqədə çalışıb öz insanlı oyunumuzu göstərməliyik, nəticəni verməliyik. Əlavə vaxt onun üçün az da olsa vaxtımız olacaq düşünməyə, dəyişiklər etməyə, amma onu məncə 90 dəqiqə sonra düşünmək lazımdır. Amma çox istəyirdik ki, hər şey 90 dəqiqədə həll olunsun.